Azərbaycan və Ermənistan prezidentlərinin Cenevrə görüşünün nəticələri nə deyir? Qısa cavab versək, demək olar ki, nəticələri yoxdur. Çünki vəziyyət dəyişməyib, əksinə olaraq diplomatik və hərbi gərginlik artıb. O da onu göstərir ki, məqsəd olunan addımlar ya da proseslər baş verməyib və bu da onun nəticəsidir ki, Ermənistan qəti şəkildə həm danışıqlara qatılmaq istəmir, danışıqları davam eləmək istəmir, ya da cəlb olunanda, yəni təzyiq altında cəlb olunanda elə eləyir ki, danışıqlar baş verməsin ya da heç bir nəticə olmasın. Onun məqsədi ondan ibarətdir ki, artıq danışıqlar prosesi öz mənasını itirib və danışıqlar kimi qəbul olunmamalıdır. Sadəcə olaraq bu danışıqlar artıq daxili siyasət üçün amilə çevrilib. Və gələn ildə nəzərdə tutulan siyasi proseslər parlamentdə olan planlaşdıran daha doğrusu Ermənistanın baş nazirinin seçilməsi mart ayında deyəsən. Deməli onu göstərir ki, bu müddət ərzində, yəni bu tarixəcə Ermənistan tərəfi heç bir konstruktiv addım atmayacaqdır. Amma bir çox ekspertlər belə bir fikirdədirlər ki, bu görüşlərdə status quo-nun dəyişməsi ilə bağlı məsələlər gündəlikdə olubdur və Dağlıq Qarabağ yox, onun ətrafındakı rayonların qaytarılması məsələsi gündəlikdə olubdur. Bu nə qədər real ola bilər? Açıq desək, mən bu ehtimallara çox az inanıram. Ona görə ki, ümumiyyətcə ermənilərin strategiyası ondan ibarətdir ki, indiki bölgədə olan vəziyyət, cəbhədə olan vəziyyət dəyişməsin, təmas xəttin konfiqurasiyası dəyişməsin. Əgər dəyişsə də, çox nisbi şəkildə dəyişsin və onun əvəzinə Dağlıq Qarabağ ya müstəqil olsun, ya da Ermənistana birbaşa birləşsin. Yəni, bunların strategiyası bundan ibarətdir. Ona görə bu strategiyadan kənarda olan bəyanatlar hesab eləyirəm ki, təzyiqsiz həyata keçirə bilməz. Təzyiq deyəndə biz həm sədr ölkələrin siyasi, iqtisadi və bəlkə də hərbi təzyiqi nəzərdə tuturuq. Amma bu baş vermir, əksinə olaraq həm qərb partnyorları, həm də əsasən Rusiya, həm hərbi cəhətdən, həm iqtisadi cəhətdən Ermənistanın dəstəyini daha da gücləndirir. Yəni, bu şəraitdə ermənilərə belə deyək, heç bir məna yoxdur ki, indiki vəziyyəti dəyişsinlər. Çünki hər bir dəyişikliyi onlar hesab edirlər ki, onların xeyrinə olmayacaq. Və bu baxımdan status quo davam olunacaqdır. Bəs həmsədrlərin missiyası nə qədər effektlidir? Çünki həmsədr ölkələrin özlərinin hər bir-biri arasında həm gərginlik artmaqda, diplomatik gərginlik artmaqda davam edir. Həm məsələn Amerika Birləşmiş Ştatları Rusiya qarşı sanksiyaların tətbiqi ilə bağlı məsələlərə baxır və bu sanksiyalar var. Eyni zamanda yəni Rusiyanın özünün Ermənistan və Azərbaycana münasibətlərində bir yəni diplomatik ayrı seçkilik var belə desək mümkündür. Çünki yəni hərbi müttəfiqidir Ermənistan, orada hərbi bazaları var, Azərbaycan isə əksinə. Bax, belə bir şəraitdə Minsk qrupunun fəaliyyəti nə qədər effektli ola bilər? Onun effektli barəsində artıq nəsə demək, təzə bir şey demək çətindir, çünki hər şey göz qabağındadır. Və siz tamamilə düzgün qeyd elədiniz ki, artıq bu ilin əvvəlindən hiss olunur ki, həmsədrlərin arasında, daha doğrusu onların mövqeylərin arasında yanaşmada fərqlər artır və mən onu nəzərdə tuturam ki, məsəl üçün, məşhur Hoglandın bəyanatı,
onu göstərib ki, Amerika Birləşmiş Ştatları rəsmi olaraq onun mövqeyi ondan ibarətdir ki, Madrid prinsiplərə qayıtmaq ya da bu prinsiplərə riayət eləmək gələcək siyasi prosesin əsası olmalıdır. Əksinə olaraq biz ayrı bir mövqeyi Rusiya tərəfindən görürük. Çünki artıq Madrid prinsipləri Kazandan qabaq bir dəfə modifikasiya olunub. Ondan sonra təzədən bu ilin əvvəlində verilən təkliflər artıq onun barəsində bəzi məlumatlar sızılıb ki, bu da təzədən elə bir o Kazandan sonra modifikasiya olunmuş hansısa təklifdir, Lavrov təklifi deyilən bir təklifdir. Biz də onu görürük ki, artıq Rusiya tərəfi bu Madrid prinsiplərdən uzaqlaşır. Və bu da onu göstərir ki, həmsədri arasında fikir ayrılığı artıq mövcuddur. Sadəcə olaraq çox nisbi şəkildə özünü biruzə verir. Təbii, bu birlik gələcəkdə olmasına mən inanmıram. Siz onu qeyd eləmişsiniz ki, artıq gərgin olan münasibətlər Amerika Birləşmiş Ştatları və Rusiya nəzərdə tutulur. Çə qərbinə gərgin olan münasibətlər birbaşa həmsədrlərin dırnaqarası birliyə təsir göstərəcəkdir. Və istisna eləmirəm ki, həm Rusiya, həm də Amerika Birləşmiş Ştatları təzə bir tərəfli təkliflərlə belə deyək, öz fəaliyyətini davam edəcəklər. Amerikalı həmsədrin yeri gəlmişkən siz yada saldınız, o 6 prinsip əsasında münaqişənin nizamlanmasıyla bağlı təklifi nə qədər realdır? Azərbaycan üçün bu qəbul ediləndirmi? Ümumiyyətcə, hesab eləyirəm ki, həmsədrlərin bu konfliktin həll olunmasına münasibətdə çoxlu sayda belə deyək, səhvlər var. Və səhvlərdən biri ondan ibarətdir ki, onlar hesab eləyirlər və onların bəyanatı onları göstərir ki, güya ki, Dağlı Qarabağ regionunda və ətrafda işğal olmuş rayonlarda separatizm bir hərəkatı var. Amma mən hesab eləyirəm ki, orada separatizm hərəkatı yoxdur. Çünki birbaşa Ermənistan bu əraziləri işğal eləyib. Baxın, görün, orada Ermənistanın hərbi qüvvələri mövcuddur və Azərbaycan ordusu ilə demək olar ki, hər gün toqquşmaqda deməli, öz fəaliyyətini davam eləyirlər. Eyni zamanda biz görürük ki, İşğal olmuş torpaqlar və Ermənistan bir növ iqtisadi və maliyyə inteqrasiyası mövcuddur və bir belə deyək, qurum kimi fəaliyyət göstərirlər. Digər bir tezisi demək istəyirəm. Ermənistanın axırıncı prezidenti, hərəsi 2 müddət fəaliyyətdə olublar. Və onlar ikisi də Dağlı Qarabağdandır. Deməli, onları Ermənistanda və işğal olmuş torpaqlarda seçki sistemi birləşib və bir növ birləşən sistemin nəticəsi odur ki, Dağlı Qarabağdan çıxan və heç də deyilənə görə Ermənistanın vətəndaşı olmayan bir insanlar artıq 16-18 ildir Ermənistanın və işğal olmuş torpaqları idarə edirlər. Ermənistanın və işğal olmuş torpaqların belə deyək, sakinləri eyni xaricdə, eyni pasport istifadə edirlər. Eyni valyutadan istifadə edirlər. Eyni valyuta, mən artıq maliyyədən mən söylədim. Hətta onların bayraqlarına baxanda biz görürük ki, eyni bayraqdır, sadəcə olaraq qrafikadır. Deməli, orada separatizm proses kimi mövcud deyil, ayrı bir proses var və politologiya onu iridentizm kimi qiymətə verilir. İridentizm siyasəti biz tarixdən bilirik ki, misal üçün Hitlerin Anschluss
hərəkatı Avstriya qarşı, Sudet vilayətin birləşməsi, sonra Yunanıstanda Enozis deyilən bir proseslər qara polkovniklərin xuntası həyata keçirib və s. Amma ermənilər bu siyasətdə, o faşistlərin vaxtı ilə törətdiyi siyasətdə daha irəli gediblər. Onlar həm Ermənistanı, həm işğal olmuş torpaqları etnik təmizləməyə məruz ediblər və orada demək olar ki, anneksiya prosesi tam şəkildə özünü bir üzə verib. Yəni, bu baxımdan həmsədirlərə qayıtmaq istəyirəm. Həmsədirlər öz baxışında, öz belə deyək, nəzəri platformada, yəni bu göz qabağında olan problemləri ya da faktları görmək istəmirlər və sadəcə olaraq uyduraşmış bir separatizm problemləri kimi həll eləmək. Əlbəttə bu bənövrədə hansısa belə deyək, irəlləyiş və də real belə deyək, danışıqları gözləmək mümkün deyil. Digər də problemlər mövcuddur, artıq bunun barəsində biraz əvvəl mən söylədim. Azərbaycanın mövqeyindən bağlı bir qədər diqqətinizi çəkib. Azərbaycan münaqişə baxışda heç də Ermənistan-Azərbaycan münaqişəsi deyə müraciət etmir son zamanlar, son bir neçə ildə. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi kimi bu münaqişəni iki yerə bölür sanki. Yəni, Ermənistan-Azərbaycan münaqişəsi ayrı, Dağlıq Qarabağ münaqişəsi də onun tərkibində və yaxud ayrı bir münaqişə kimi belə bir təsir bağışlayır. Buna münasibətiniz necədir? Ümumiyyətcə, bilirsiniz, uzun müddət dedi ki, təxminən Minsk qrupunun mandatı qəbul olunarkən artıq bu təsbit olunan bir sxemidir. Amma indi vəziyyət dəyişib və praktika onu göstərir. Yuxarıda sadaladığım, misal üçün, faktlar onu göstərir ki, artıq biz Ermənistan-Azərbaycan konflikti adlandıra bilərik və çox hallarda belə adlandırılır. Baxın, görün, bu konfliktin həllində Ermənistanın prezidenti və Azərbaycan prezidenti birbaşa iştirak edirlər. Yuxarıda sadalanan faktları da əlavə eləsə, görürük ki, artıq konfliktin məzmunu artıq dəyişib tamamilə. Və Azərbaycanda buna aid, mən hesab edirəm ki, dəyişiklər mövqeydə olmalıdır. Baxın, görün, mən dediyim termin, iridentizm. İşte, demək olar ki, Azərbaycanda heç o istifadə olunmur. Mən Google-da axtarışda eləyəndə onu yeganə bir yerdə tapdım. Azərbaycan prezidentinin saytında, rəsmi saytında, Miatsum hissəsində, əvvəlin hissəsində iridentizm kimi termin istifadə olunub. Və hesab eləyirəm ki, digər də qurumlar bu termini istifadə eləməlidirlər. Çünki bəzən görürsünüz ki, bizdə jurnalistlər elə suallar verirlər. Yaxşı, Kataloniya hadisələri bizə necə təsir edir? Kataloniya hadisələri tam başqa bir belə deyək, siyasi məzmunu olan bir prosesdir. Ya da İraq Kurdistanı barəsində suallar verir. Millətlərin özünü, müqəddəratını həll olunan prinsip heç şürə bizim konfliktinə şamil oluna bilməz. Və bu baxımdan bizim mövqeyimiz, ümumiyyətcə, siyasi ritorikamız və siyasi nəzəriyyəmiz dəyişməlidir ki, bu siyasəti biz və ritorikanı dəyişəndən sonra bir növ həmsədirlərə bu istiqamətdə təzyiq eləyək. Yer gəlmişkən, münaqişənin masştabınla bağlı istərdim ki, danışasınız. Eyni zamanda Azərbaycanın Ermənistanla sərhəd bölgələrində, məsələn, Tovuz, Qazax, Gədəbəy və digər regionlarında aparılır. Belə olan halda bu münaqişəyə Dağlıq Qarabağ münaqişəsi demək nə dərəcədə doğrudur? Artıq bu suala mən cavab verdim. Mənim mövqeyim bir mənalıdır ki, biz artıq Ermənistan-Azərbaycan konfliktin dövrüsünü yaşayırıq və bunu bu şəkildə qəbul eləməliyik. Yəni, digər məsələlər sadəcə olaraq bizi həqiqətdən uzaqlaşdırır və bir növ erməni mövqeyini gücləndirir. Yəni, bir növ argument kimi gətirir. Çünki qondarma orada müxtəlif rejimlər, onlar filan şey eləyiblər, filan şey eləyiblər. Elə bir biz həmən bu ermənilərin oyunu
istəmədən elə bir davam eləyirik. Yəni, bu leksikadan, bu ritorikadan uzaqlaşmaq lazımdır. Və siz tamamilə düzgün dediniz ki, baxın, görün o İskəndər raketlərin problemi. O da onu göstərir ki, artıq hərbi əməliyyatlar əgər bərpa olunsa, heç də konflikt regionla yekunlaşmayacaq, yəni əvvəlki kimi. Əgər müharibə olsa, iki ölkə arasında tam şəkildə ola bilər. Hətta qonşuluqda olan da ölkələr bu və digər şəkildə bu müharibədə iştirak eləyərlər də və bunların iştirakı demək olar ki, qaçılmazdır. Və bu həqiqətləri biz görəndə, əlbəttə biz başa düşməliyik ki, bizim taktikamız nədən ibarət olmalıdır? Ermənistanın taktikası çox bəllidir. Onlar başa düşürlər ki, Azərbaycan günü-günə güclənir hərbi cəhətdən və bu proses durmadan davam eləyəcəkdir. Deməli, onların təhlükəsizliyi, onlar dedikləri kimi və işğal olmuş ərazilərin qorunması üçün Rusiya faktoru ən öndə gedən faktor olmalıdır. Və təbii ki, onlar istəyirlər ki, bu faktoru indiki mərhələdə istifadə eləsinlər. Yəni, bu və digər şəkildə provokasiya vasitəsi ilə, təxribat vasitəsi ilə hərbi əməliyyatları bərpa eləsinlər və Rusiyanı bu əməliyyatlara cəlb eləsinlər. Və bunun vasitəsi ilə Azərbaycan müdafiə imkanları tam şəkildə dağılsın və onlar artıq paritet ya da üstünlüyə nail olsunlar. Onlar başa düşürlər ki, bu Rusiya qarşı qəbul olunan sanksiyalar artıq böhranın əvvəlidir. Yəni, siyasi və iqtisadi böhranlar şimal qonşumuzda gözlənilərdir və demək olar ki, qaçılmazdır. Və bunu qabaqlamaq üçün istəyirlər bu krizis dövrü, hələlik ki, Rusiya bu bölgədə ən böyük nüfuza malikdir və onun, belə deyək, bu mərhələsini istifadə eləsinlər və ona görə təxribatlar davam edir. O, siz söhbətin əvvəlində qeyd eləmişsiniz ki, bu təxribatlar mövcuddur və bizim əskərimiz, Allah rəhmət eləsin, bu yaxınlarda şəhid olub. Yenə də deyirəm, bu təxribatlar qaçılmazdır və Ermənistan bu təxribatlara əl atacaqdır. Çox sağ olun, gəldiyinizə görə təşəkkür edirəm. Sağ olun.